Sen anasın. Sen vatansın. Sen cansın. Senden ötürü can vermeye cümle hazırız. Vatan, ne kadar ki bu ordu var, ne kadar ki bu sevgi var, ne kadar ki bu millet var, üç renkli bayrağınla məsud yaşa, Azerbaycan. Sinan hərbə meydan oldu, qəhrəman oğulların uğrunda canlan oldu. Vətən sağ olsun. Sən olasan Gülistan deyə, sənə hər an can qurban. Ey qəhrəman övladın, şanlı vətəni. Bu məğlub edilməz ordunla zəfər sənindir, Azərbaycan.